Bütün sahələrdə fəal şəkildə istifadə edilən süni intellekt yalan danışmağı öyrənib. Massachusetts Texnologiya İnstitutunun alimləri bununla bağlı araşdırma aparıb. Mütəxəssislər süni intellekt modellərinin məlumatlarını təhlil edərək müəyyən edib ki, kompüterlər insanları aldada və maliyyə danışıqlarında üstünlük əldə etmək üçün müəyyən fənlərdən istifadə edir. Onlar qeyd edib ki, problem həll olunmazsa süni intellekt fırıldaqçılıq, terrorçuların cəlb edilməsi, siyasi müdaxilə və digər qeyri-qanuni işlər üçün istifadə olunacaq. Süni intellekt sistemləri artıq insanları aldatmağa qadirdir. Aldatmaq həqiqətdən başqa yanlış inanclara sövq etməkdir. Artıq digər süni intellekt sistemləri də aldatma, manipulyasiya və fırıldaqçılıq kimi üsullar qabiliyyətini öyrənib deyə tədqiqat müəllifləri bildirib. Bəs sizcə, müxtəlif xəstəliklərin diaqnozunun qoyulmasında istifadə edilən süni intellektin gələcəkdə yanlış etmə ehtimalı ola bilərmi? Xatırlayırsınızsa, keçən həftə sizə ancaq süni intellektlə çalışan robot həkimlərdən ibarət xəstəxananın çalışdığı barədə məlumat vermişdik. Sağlamlığınızı proqramlaşdırma ilə yalana kodlaşdıra biləcək cihazlara həvalə edə bilərsinizmi?